Dəyərli izləyicilər, bugün sizləri Bərdə maşın bazarından salamlayırıq. Maşınların qiymətləri ilə maraqlanıb sizləri tanış edəcəyik. Qardaş, Allah xeyir versin. Allah razı olsun. Mercedes C-Class. Buyurun, məlumat verin, bilək necə maşınımız? Qardaş, maşın öz maşınımızdır, əzəldən özümüzdə olubdur. Yəni 97-ci daim gətirib o vaxtı bunu, sonra da daimlə də mən almışam. 97-ci ilin maşınıdır. Maşın tam 2000-ə yığılıbdır. Bütün monitor, arxa görüntü kamerası, diski təkərinə 1500-dən yuxarı pul verilibdir. Motorunun yağı, karovkasının yağı, diferinin yağı, hamısı təzə dəyişilibdir. Maşının mühərrikində, bütün detal hissəsində heç bir problemi yoxdur. İnşallah alan adam da Allahın köməklə qismət olsa gəlib baxacaqdır. Kim alsa Allah çox-çox xeyrini versin. Amin. Dosta qardaşa qismət olası maşındır. Maşınımız 400 min elə biləm yaxınlaşıb, eləmi? 300 min çəmindir. Mühərrik açılıb, yığılıb, yoxsa? Yox, valla mənim başım çıxmır elə şeylərdən. Yəni, öz maşınımızdır. Yəni, mən deyirəm şeylərə biraz özümüz sunarıq. Nizam, yəni çox nizam maşındır da. Bu maşını hələ mən nəyinəsə görə suya aparmamışam. 1.8-dir motoru? 2.3. 2.3. Sadə yoxsa kompresor olur? 2-3 kompresordur, yox, bunlar. Yaxşıdır da, yağ azaltmadır. Yox, heç nə motorunda, nə karovkasında. Dəyişən detalı zadı qardaş. Valla bunun hələ ki, elə bir şeyi mən açıb. Hə, qapı maşınıdır, yəni bizdə olmayıb da, məndə dəyməyibdir. İndi daimdə dəyibsə, eləyibdirsə nəsə. Amma yəni dəyişən detalı yoxdur, 99% yoxdur. Karovka avtomat karovka deyiləmi? Avtomat karovkadır, bəli. Gecikmə, vurma. Heç nə yoxdur qardaş. Karovkasının, motorunun diferi yüksək səviyyədə, heç bir problemi yoxdur. Səs yoxdur ki, diferdə. Yüksək səviyyədə. Bunun brambolarını zadı hamısını kraskalatmışam. İndi maşını ilə qapıdan özünüz görürsünüz, biraz çirklidir. Yəni qapıdan sürüb gətirmişəm, işdən gəlirdim. Altında zədə yoxdur. Yox, şükür Allah, hər şey yaxşıdır. Alan adam gəlib hər bir şeyinə baxacaq da qardaş. Vallahi deyir, görünən dağına bələdçi. Hə, buyurun. Peradokda sətki yoxdur ki? Yox, şükür. Peradok falan hamısı yüksək səviyyədədir. Özdə lukla bir yerdə, luku da var. Sidenyalar, VIP koltuq altılar, hər şey nə bilim, içində salonu çəkmişsiniz də yəqin ki. Təkərlər elə biləm zəifliyibdir elə? Yox, sürmək olar hələ. Disklər mi bahalı disklərdən? Hə, disklər bəli. Disklər dəyişilib. Maşınımızın dəyişiləndən deyirsən, xəbəriniz yoxdur. Kraska yəqin ki, yəni dəyişilməyib, 99% dəyişilməyibdir. Bunun hamısı stopları, işıqları zadı xenon led yığılıbdır, nə bilim. Kraska yəqin bir-iki dəfə vurmuş olardı, eləmi? Kraskalanmış olar maşınımız. Yəni, məndə kraska zadı heç nə görünməyibdir. Nəsə olubsa, kraskalanırsa da... Yüngülvarı da elə biləm kosmetik işləri var, yoxsa... Olar, hə, yüngül, hə, elementar... Ön kənarlarında məsələ paslar görürəm. Maşınımızın luku açıq deyirsiz, işləyir, aynalarda qırıq çat yoxdur ki, heç birində? Yox. Aynalar təmiz, işdir. Maşınımızın içərisində oturacaqlar çıxollanıb. Parça salondur, qardaşım. Parça salondur. Qiyməti öz maşınımızda mən alverçi deyirəm. Yəni, 10.200-ə deyirəm. 10.200. Elə hər gələn maşınımızı istəyirik, maşallah olsun. Maşallah günümüz olsun. Kondisioner də yaxşı işləyir deyirsiniz? Yüksək səviyyədə. Maşınımızın da qiyməti 10.000 manat. 10.200-ə deyirəm, razılaşarıq da. Əsas o da əlaqə saxlasınlar. Telefon nömrənizi? 077 112 02 32. Görmək istəyən hara gəlsin, hansı rayondasın? Tərtər rayonunda. Uğurlar arzu edirəm, qardaş. Sizə də qardaş, Allah iş avadlığı versin. Allah razı olsun. Vaxtınızı ayırdınız. Təşəkkür ederim. Qardaş, Allah xeyir versin. Allah köməyin olsun. 015 maşın. İzləyicilərdən də istəyən var idi. Elə kakraz onlar üçün də bir görüntü olar ki, baxarlar necə maşındır. Buyurun. İl 2010-dur. Yəni 8200-ə deyilir. Real alıcı olsa danışarıq da, yəni 8200-ə deyilir. Yəni maşın göz qabağında. Maşının 2010-dur. Bəli. Siz nə vaxtdan işlədirsiniz? 5 ildir bizdədir. Aformutda yəqin ki. Hə. Bir il içərisində təbii ki, xətt çəkilər. Əsas xərcləri hansı hissələrinə qoymusunuz? Yəni vurulğu zadı heç bir şey yoxdur. Yəni maşın göz qabağındadır. Motorun vəziyyəti necədir? 5 ideal bir vəziyyətdir. Yığdırdınız?
Yəni sökür. Motor hələ ki ustada bir şey yoxdur. Yəni motor Yox, döymə, açdırmamışsınız, şey. eləsi Yox, deyil. açılmır elə. Yağ azaltması, səsi, Heç bir şey. motoru yaxşı. Korobkası Super. İşləyir. Atma, səs. Heç bir şey. olmasın. Peredokda vəziyyət necədir? Öz vəziyyətdə yaxşı. Qranatların səsi küyü yoxdur. Heç bir şey, heç nə. Qranatlar da yaxşı. Bunlarda ekran olur da, elə mi? Ekrandakı bizdən qabaq bir balaca kosmetik iş olub. O da bekar iş tam o dərəcədə udarlı yox, bekaraca. Yəni udar almazda heç bir şey yoxdur. Təkərləri normaldır. Təp-təzədir. 1 ayda qoyulub. Aha, təkərləri yaxşı. Altında vəziyyət necədir? Çiçək kimi ya. Çürük yoxdur ki, Heç bir polda. şey, heç bir şey. Yəni aparılıb baxa da bilər. Dəyişən nəsə varmı Heç maşınınızda? bir şey. Qapı, kril, kapot. Heç bir şey yoxdur. Yox, yox. Yəni hər şey göz qabağındadır. Kraska vurulub. Yox, kraska yox. Zavoddan Para- gələn kraskadır. Hə, zavoddan gələn kraskadır. Yəni deyə hər şey cızıq, zat, hər şey bir balaca parlovka ehtiyacdır. Kosmetik şey yoxdur. Hə. Heç bir şey. Aynalar necə? Qırıq çat Balaca yoxdur ki. çart var orada. Ön aynasında, Hə, orada. sərnişin tərəfdə. O da Bir çıxsaqdır, bir dənə də çatdı Hə. balacadılar. Yəni odur. Şit təmizdirmi? Yoxdur qırıq çat? Təmizdir. Yox, yox, heç bir şey. Partlaq zat, heç bir şey yox. Aha, şiti yaxşı. Oturacaqlarda Çiçək kimi. çöküntü, cırıq Heç yoxdur. bir şey yox, yox. Göz qabağında Oturacaqlarda hər şey. yaxşıdır, çuxollanıbdır hətta. Hə. Aynalar düymə ilə mi qalxır? Hə, dinimə ilə qalxır. Zaman Önlər atsan düymə qalxır. iləndir. Maşınımızın qiyməti 8200. 8200-ə deyirsiniz. Yoxsa sonudur? 7900-ə sonudur. 7900. Əlaqə nömrənizi də deyin qardaşım. 050 644 65 75. Hansı rayondasınız? Ağzəbəd rayonu. Uğurlar arzu edirəm. Allah köməyiniz olsun. Sağ olun. Qardaş, xeyirli olsun. Sağ ol, çox sağ ol. Mercedes C-Class. Bəli. Buyurun, məlumat verin. Bilək necə maşınınız? İlə 97-dir, 1.8 mexanikadır, elektron motordur. Zavod Şarlotdadır, kondisioneri zavodda işləyir, pes işləyir. Maşın təzə kraskadan çıxıb, pollovka olunub, çürüyü yox. Yəni əsas yeri bura qapının üstlərdə, bilirsən bunlarda. Bir dənə çürük yox, təkərləri təzə kimidir. İçi başı səliqəli maşındır. Bir sözlə problemi yoxdur, 30 sürü maşındır. İl dedik neçədir? 97-dir. 97. Siz nə vaxtdan işlədirsiniz? 1 ildən çoxdur məndədir. Aformit etibarnamə. Öz adımıza formutdur. Alandan sonra xərcləriniz oldu mu maşınınıza? Alandan sonra xərclərimiz kraska, belə şeylər də. Motorudakı bunun 1.8. 1.8 mexanika elektron motordur, bəli. Ha, motorda vəziyyət necədir? Əla, problemsiz. 510 min göstərir probektdə. Orijinaldır, nə orijinaldır bilmirəm. Yəni biz heç nə eləməmişik, orijinal olar. Motor yəqin ki yığılmış olar. Bizdə olmayıbdı. Yağ azaltma, Heç, səs, yox, heç nə, yəni problemsizdir. motor yaxşı. Korobkasında vəziyyət, atması, səsi, Heç nə elə, yəni cavab deyək maşına. diferdə səs yoxdur. Yox odur səsi. Altı polunda Yaxşı vəziyyətdədir. çürük pas Yox odur hal-hazırda. olması. Vəbşə var idi mi yoxsa çürük pası? Yox, bizdə olmayıbdı. Bizdən qabaq onlar çıxartdırarlar, amma bizdə olmayıbdı. Təkərlərdəki normaldır. Hə, normaldır təkərləri. Peredokda səs ki yoxdur. Heç nəyi. Özüm periodok ustasıyam, yəni özüm yığıram bunu. Maşınımızın dəyişəni də qapı, kril, kapot varmı? Vallah nəyi alın deyim mən sizə. Yəni baş çıxan gəlsin, baxsın. Bunlarda bir o qədər onsuz da bilinmir. Bunlarda bilinmir bura. Bohkayka olan şey etdəmiz. Kosmetik şey yoxdur maşınınızda. Yox, təzə pollovkadan çıxıb, təzə rəhlənibdir. Yəni idealdır, göz qabağındadır onsuz da. Maşınınızın kraskası yaxşı. Aynalarda vəziyyət necə? Qırıq çat yoxdur ki. Heç nə. Yan aynalar düymə ilə mi qalxır? Qabaqlar podyomnikdir, arxalar ruskadır. Şitin üstü təmiz, Təmizdir. oturacaqlar Təmizdir. təmizdir, parça salondur. Bəli. Maşınınız normal maşındır. Kondisioner də deyirsiniz işləyir. Bəli, zavod Şarlotdadır da, yəni 97 kimi model gəlibdir. Bunlar zavod Şarlotdadır, yığılma deyil. Qiymət neçədir? Qiymət 8000-ə deyirəm. İndirim də eləyəsiniz. İnşallah eləyərəm. 7500 verən olsa vermək olar? Maşının yanında söhbət eləyərik onu. Hansı rayona gəlsin? Bərdə rayonuna. Əlaqə nömrəsi. 050 432 0493. Allah xeyir versin. Çox sağ ol. Siz də sağ olun. Qardaş, Allah xeyir versin. Allah köməyiniz olsun. Niva maşınını gətirmisiniz satış üçün. Bəli, bəli. Buyurun məlumat verin. Bilək necə maşınınız? 2012-dir. Zavodskoy maşındır. Urbandır. Texpasportda da Urban yazılıb hamısı.
Yəni zavoddan gəlmə urbandır. Urbandır. Yoxsa sonradan dəyişilmədi? Yo, zavoddan gəlmə urban dilə. Ha, lap yaxşı. Siz nə vaxtdan işlədirsiniz? Hardasa 2-ci ildir. Sənədi nədir? Aformut etibarnamə. Etibarnamə 2-ci səfər etibarnamə alıram da. Lap yaxşı. Alandan sonra xərcləriniz olubdumu? Yo, elə sürmüşəm. Elə normal maşındır. Necə Yağ aldınız yeməyi vəziyyətdə? yox, antifriz sözü, antifriz azalmağı yox, korobkası normaldır, 500 korus. Diferində səsi yoxdur. Motor necə? Motoru. Motor qəşəngdir. Yağ azaltması, Xeyr, səsi. heç də yoxdur. Bilmirsiniz, yığılıbdımı motoru? Yo, yiyəsində yığılıb, yəni ki, normalda səs yox, köy yox, yəni yağ yeməyi yox, su azalmağı yox. Korobka? Korobka 5-dir, difer, razlatka hamısı işləyir, normal vəziyyətdə qəşəngdir. Korobkada atma yoxdur ki. Xeyr, heç də yoxdur. Diferlərin səsi necə? Normaldır. Razlatkası da işləyir. Yüksək sürətə qaldıranda bunlar titrəmə verir, yoxsa nəsə? 150, 160, 170 sür, səs söhbəti ola bilməz. Əsmə söhbəti yoxdur, heç də. Altı yaxşıdırmı? Çiçək kimi də altı. Ağappaq dəmirdir. Heç də yoxdur, heç də. Zədə yoxdur altında? Yoxdur, yox. Teredokun səs-küyü yoxdur? Yoxdur, yox, normal maşındır. Aha, təkərlərdəki normaldır? Normaldır, şəhərdə sürülmüş maşındır, imişli maşındır. Lap gözəl. Dəyişənləri də deyin də bizə. Dəyişənləri sak krelindən belə bir kusok kraskalanıb. Bir də arxasında bir iş var, arxa kapotunda. İndi hazırda kosmetik işi var deyirsiniz? Kosmetik işi yoxdur, ehtiyac yoxdur. Maşınımız normal vəziyyətdə, aynalarında ön alın şüşəsində 3 yerdə Zavasko şüşələr də hamısı. 3 yerdə çıxdağı var, qırğı çatı yoxdur. Zavasko şüşələr də hamısı. Aha, şitdə təmiz deyə bilirəm, şitdə yoxdur ki problem. Heç də yoxdur. Yan aynalarda düymə gördüm, işləyirlərmi? Hamısı pultlandı. Qalxıb gəlməz. Pultla kodlanmasıdır. Kənardan kodlanma var. Bəli. Ha, nə gözəl. Salam qardaş. Maşınımızın içərisi də dəri yığılıb, hə? Dəridir, superdə salonu var. Cırıq sökü yoxdur ki? Xeyr, heç də. Maşınımızın qiyməti? Maşınımızın qiyməti satmalıyam. 8500 manata verirəm. 8500. Bəli. Sonudurmu, yoxsa biraz da endirim var? Baxar o da indi. Aha. 8-ə vermək olar. Düzəlişmək olar da. Təklifdir bizdən. Hansı rayondadır? İmişlidə. Allah xeyir versin. Bir dənə də çeşkamız var. Bir dənə də çeşkamız var, bəli. Aha. Nə yaxşı bunun ikisini də eyni vaxtda gətirmişik satmağa. Mal bazarları bağlanıb. Yox, deyirəm bəlkə maşın al verinə başlamısınız. Yo. Öz maşınlarınız. Bəli. Bunun ili neçədir? 94. Bu nə vaxtdan sizdə? Bu 3-cü ildir. 3-cü ildir ki maşın sizdədir. Bəli. Xərciniz oldu mu buna? Bəli, kraskalar atdırmışam. İşləri var da, yüngülbarı işləri var. Müəyyən yerlərində elə bilinən işləri var maşınımızın. Xada boydu. Dəyişiləni var bunun? Qapı, krel, kapot nəsə? Arxa kapot dəyişib. Kraskadakı yəqin vurulmuş olar bir neçə. Təzə vurulub, bir aydır. Maşınımızın baxaq görək altında vəziyyət necədir? Çürüyü yoxdur ki? Yox. Sağ tərəfdə anqrat yerində bir qarış balaca bir yer var. Qalan hamısı maşiskalanıb, yağlanıb hamısı. Ön təkərlər zəifdir, arxanı bilmirəm. Diskdə dəyişilib, bahalı diskdir bunlar. AMZ-dir, bəli. Peredokda vəziyyət necədir? Əla. Səs-küyü yoxdur ki? Yox. Maşınımızın bu birisi tərəfdən alt hissəsini göstəririk. Motorxanası. Mühərrik bunlardan neçədir? 1.8. Necədir mühərrikin vəziyyəti? Motor Yığılmış qəşəng. olar da yəqin ki. Bəli? Motor yığılmış olar, hə? Yo, əl dəymir motora. Qəşəng sakit motoru var, antifrizi, yağ azaltmağı yoxdur. Yağ azaltması yox, səsi yaxşı deyir qardaşımız. Peçi. Kondisioner işləyir bunda. Kondisioner yoxdur. Hə, başqadır. Sonra gəlsən ki, bir dənə maşın var. Hə. Ya, 10.142 dəvə. Oğa gedərsən. Qiymət nə dedi? Qiyməti. Qiyməti Sonra bax. 4200. Oy boş şuva dönüm. Hə, bundan Baymi, oğa Yat, gəlsən. yat, gələrəm. Gələrəm. Yaxşı. Əl çəkməyəcək. Gələcəm yaxşı. Maşınımızın mühərriki yaxşı. Korobkası, Avtomat korobkadır. gecikməsi, vurması. Noldan yığdırmışam korobkanı. Korobkası yaxşı. Difer. Maşınımızın luku da var. Luku nətər? İşləyir. Bir dənə yeganə problem var ki, diferində yüngülbarı səs var.
Dəyişilməlidirmi, yoxsa nə etmək olar o diferi? Elə də sürə bilərsən, dəyişə də bilərsən. Yəni narahat eləyir. Yo, yo, yo. Maşınımızın bir dənə də altına baxaq. Maşınımızın da arxadan alt hissəsi. Arxa təkərlər. Salon çək. Maşınımızın arxa oturacağı. Aynaların dördündə də düymə var. İşləyirlərmi? Pultla da hamısı. Parça salondur. Və normaldır. Biraz təmizlənməlidir. Üstü başqa cırıq sökük görmürəm arxa oturacaqlarda. Maşınımızın bagajı. Akkumulyator yaxşıdırmı? Təzəmiş akkumulyator. Maşınımızın Avtomat. ön Süper oturacağından maşın göstərirəm. Qardaş köpdür, maşınımızda yatdı. Neçə? Narahat eləmək istəmədim qardaşımızı. Hə qardaş, çəkdik göstərdiyi çek klasımızı da. Bunun da qiymətini deyin bizə. 5-5-ə verirəm. 5500 manata. Bəli. Deyirsinizmi, yoxsa bu sonudurmu? Düzəlişmək olar. 5-ə verək bunu. Düzələr. 011-dən də aşağı getsin. Hə, vallahi. 011 elə 5-ə deyirlər, Hə. yaxşı 011-i. Cəmaat da gedir 8000, 10000, 12000 verir Sovet maşını alır. Vallahi. Problemi bir dənə diferdirmi? Bir dənə dif verdi, o dəyişməyə də bilərsən, elə də sürə bilərsən elə. Xadavoyda avtomat korobkadır, korobka yağ kimi keçir. Sonra nə Yəni edir? deyirəm kimsə alar sonra peşman olar. Heç qarat verirəm maşınıma. Lap yaxşı. 5000-də qardaşımız deyir, endirim eləyəcəkdi. İmişdidədir bu da. Bəli, bəli. Əlaqə nömrənizi deyə bilərsiniz. 050 426 38 97. Allah xeyir versin qardaşım. 070 226 38 97 narda. Uğurlar arzu eləyirəm qardaş. Allah köməyiniz olsun. Siz də sağ olun. Nol 11 maşında bizi çağırıblar çəkilişə, qardaşlar da baxır. Almaq istəyirlər. Görək elə inşallah çəkilişimiz vasitəsilə bəlkə də aldılar. Nömrə yazılır, başını öz adıma alır. Hə. Mən deyəcək görüşəm. Akşam kamerada bakardım. Motorunu da doğru, başını da koyduk yerə qalır. Əlin kalıqda. 5-1. Aydan, rözik kur, rözik. Bax, bu şu məsələ nə bilir? Bizi razılaşdıralım. Almaq istəyirsən eləmi qardaşım? Allah bazarınızı versin. Hansı rayondan gəlmisiniz? Ağdaş. 011 axtar. Qaravlan kəndi. Buradan da Ağdaşa salam göndəririk. Ancaq 011 xoşunuz gəldi bundan. Hoşumuz gəlir deyəndə pulumuza yetdik ha. Neçə deyir? Valla tutaranı 2400'də deyirlər. Sizin nə qədərdir pul? Ya bizdə də elədir 2200, 2000 pul. Allah özü kömək olsun. Allah xeyir versin. Bəli, arxanda, qabaqda, dalda, içində. Ha, çəkir qaqa, çəkir. Arxanda, Maşında da kamera kərində, var, qabağında. Hə, Maşında kamera sistemi var qardaş. bəli, bəli, Ha, bəli. nə gözəl. Maşında, maşının iri, Allah xeyir versin qardaş. sağ qadınam. Maşını Maşının almaq iri. istəyirlər ha. Bəli, Ciddi bəli. fikirləri. Hə, görədən inşallah Allah qismət eləsin. İnşallah, inşallah. Elə çəkilişimiz vasitəsilə də Hə, gedər. inşallah. Allah xeyirlərini versin. Yaxşı İli maşındır. neçə idi maşın? 85 dili. İli 85'dir, Karafka 5'dir, motor bez nömürdür, içi kamera sistemidir, bahalı içində 220 manatı maytonu var, kalınkaları var, belə. Nə bilim? Hə, Karabkası, motoru yaxşıdır. hə, Karafka 5'dir, Diferdə vəziyyət necədir? qəşəkdir, əla, heç bir şey Nə problem. vaxtdan işlədirsiniz bunu? Xeylə vaxtdır, bir arasam 4-5 ildir. Ha, sənəd Məndədir, formut deyiləmi? bəli, bəli, öz adım adımadır. Tek pasport öz adımadır. Heç nə, heç nə. Maşın Ay normallı toba. maşındır. Başından cavab deyən, apart müddət də verirəm, nə bilim. Deyib yağını çəkib bax edirəm, xodlamamış. Yox, yoxdur. Təkərlər təzədir. Allah haqqı yox, balamın canı yox. Ay toba. Yəni istəsən açıb baxa da bilərik. Yəni ona da razıyam. O dərəcəyə. Baxa bilər. Bəli, sür baxmır ki. Maşın alan sürməlidir, hə? Ha sahib, otur. Otur Mustafa'nın yanında.
Ha. Mustafa'nın yanında. Ben yorma Mustafa. Şeyin de 2 aydan artıqdır. Ferhat Saçkan dəyişmişəm, üzbor. Şeyin kim qoymuşam? Çiyan kim qoymuşam? Çiyan kim? Varıdı. Ne bu təzə əldə olacaq? Tex motor olmalıdır qadına. Təzə gözümüzə gələn təzə əldə. Tayında alan eləməlidir. Nə Allah sakin olsun. Sən de maşın alırsan. Yerə deyil ha. Xod nədə? Rıbalar da o qədər yüngüllü, qəşəng rahatdır ki, tək zaten dəyişmişəm. Bu balaca nəkələşkalar var, balaca. Tək balaca, onları da təzə dəyişmişəm. Allah haqqı ilə, sırf yaxın... Nədir o? Abi. Nə var bu? Pasat çəkdən, həm soğukdur qaqa. Ay dədə var. Qardaş, maşının qiyməti neçə deyirdin? Maşının real qiyməti 2400 manatdır. Real qiyməti... 2-yə verməyək? Yox, 2300 verib verməmişəm. Eləmi? Hə. 2-4-dən aşağı verməyəsən? Yox, 2-4-dən aşağı verməyəcəm. Yəni, bax, kamerası arxaya zadili verirsən, çəkir, göstərir. Üçlü kamerası var. Hər bir şeydə palojunun yerindədir. Yəni, Hansı heç rayondan problem gətirmişsiniz? Beyləqandan gəlmişəm, Beyləqanı. Beyləqan Əlaqə şəhər. nömrəsində deyindən qardaş. 050 527 08 78. Uğurlar arz eləyirəm. Sağ ol, təşəkkür ederim. İnşallah elə bu qardaşlar alsın. Sağ ol, Allah xeyirlər ver. Kim alacaqsa, Allah çox-çox xeyrin versin. Sırf ürəklə, təmin ürəklə aparsın, çox-çox xeyrin görsün. Hə. Yəni, hə, problem yox. Hə. Yoxlasınlar. Hə, İnşallah ondan sonra da xeyirləşərsin. O oldu qadınım. Çox uğurlar arz eləyirəm. Təşəkkür. Sağ ol. Sağ ol qadınım. Ay Sənat, xoş gördük səni Bərdə maşın bazarında. Sağ ol. Yenə gəlmisən maşın satmağa. Hə. Kənan necə oldu? Heç əskərə getdi. Sağ-salamat gəlsin inşallah. Sağ ol. Allah bütün əskərlərimizi qorusun. Sağ ol. Bütün hərbiçilərimizə can sağlığı arzu edirəm. Sağ ol. Söz deyirəm, sənin o bir dəfə mülk məsələn var idi, ev məsələn, o nətər oldu? Həll eləyə bildin onu? Hə. Nətər oldu? Keçirdilər sənin adına hamısını? Hə. Hə, lap yaxşı. İndi də maşını satırsan, Hə. neyniyəsən satıb bax bu maşını? Sadif deyə 4 gözümüz var, onu yığdı yazıyın. Ay maşallah. Məlumat ver görək 99 necə maşındır? 99, bir dənə problem yoxdur. Motor təzə qoyub, ekran təzə qoyub. Hər şey təzə qoyub da yəni. Motorunu dəyişmisiniz? Bəli, yığdırmışıq da yəni. Yıldırmısınız. Yaxşıdır indi, yağ azaltması səsi yoxdur ki motorun. Xeyr, heç bir problem də yoxdur. Ekran necə? Ekran dəyişdiniz? Hə, ekran təptəzə. Hə, lap yaxşı. Korobkası necə? Kafkası babat. Atmır ki. Xeyr. Maşın sürməyə öyrəndin yoxsa elə sürə bilmirsən? Yox, bunu səbiyəm. Aha. Hə, maşınımızın səs küyü varmı? Altı necədir? Altında verdi. Altı güy kimidir. Səs küyü yoxdur ki. Xeyr, bir dənə də səs küyü yoxdur. Təkərləri yaxşıdır. Təzə qoymuşuq təkərləri. Aha, disklər də yaxşı disklərdəndir. Altında çürük pas yoxdur ki. Heç bir dənə də altında süz pas yoxdur. Aha. Dəyişiləni varmı? Qapı, Dəyişən grill. bir dənə qapı bir budur, bir də arxa kapotdan qabaq kapotdur. Dəyişilibdir. Ha, dənə qalıbdır. Bir də təkərlər dəyişib. İli neçə idi maşınınızın? İlin 93. Eksport gedir. Ay maşallah. Nə vaxtda kraska atdırdınız maşını? Vaxt yığdırdığımız varsa bir ay, 2 ay o arada kraska atdığımız. Aha, kraskası yaxşı deyə bilirəm. YouTube'da sənə baxacaq. Şüşələri nətərdir? Səhəri gül kimi. Ay, yalan danışma. Ön şüşəsində deyil ana, çatı var bir dənə. Elə verdim. Elə belə də. Yan aynaları yaxşıdırmı? Əllə qalxırlarmı? Bunlar hə, Aha. Şitin üstündə bir yerində ləkəsi var. xeyr. Varı da, orada ləkə var. Oturacaqlar yaxşıdır, çikollatmısınız. Hə, paxava qoymuşuq. Qəşəng. Maşınımız normallı maşındır, qiymətindir. Qiyməti 4-2-yə deyik də. Sonu neçədir? Son 4000. Hansı rayondadır maşın? Təzkənd qəsəbəsi. Ağdam. Buradan dostlarına salam göndərmək istəyirsən? Göndərim. Neçədə oxuyursan? 3-cü sinifdə. Ay maşallah. Allah saxlasın səni, Sağ. sənin bala. Sağ. Telefon nömrəsində deyən. Nömrəyi Kimin nömrəsidir? atamın. Nömrəyi 344 0758. Ay maşallah. Allah saxlasın səni. Sağ ol. Sağ. Sən də sağ ol. Qardaş Allah xeyir versin. Çox sağ ol. Opel
Vectra. Opel Vectra. Buyurun, məlumat verin. 2 motor dizel, ili 99. 5300-ə deyirik. Il 99. Təkərləri normal vəziyyətdə. Nə vaxtdan sizindir? 6-7 ildir bizdə. Aforum yəqin öz adınızdadır. Bəli, bəli, öz adımızda. Yaxşı maşındır ki, 6-7 ildir işlədirsiniz. Bəli, bəli. Yoxsa heç işlədə bilmirdiniz? Yox, işlətmişik, yaxşı maşındır, problemsiz maşındır. Motoru nədir deyirsiniz? 2 dizel, turbo dizel. Dizel mühərrik. Bəli, bəli. Nə gözəl. Mühərriki nə vaxt yığdırdınız? Elə biz də alandan yığdırmamışıq, elə alandan sürürük. Eləmi? Dizel mühərriklər elə biləm tez-tez remont olunur. yox. Yağ azaltması çoxdur? Xeyr, yağ azaltması yox. Səsi necədir? Traktordan fərqlənir yoxsa? Həm bütün dizellər kimi daha normal səsi var. Motor yaxşı deyək, eləmi? Yaxşıdır, super vəziyyətdə. Korobkası mexanikadır. Bəli, bəli, mexanikadır. 5-dirmi, 4-dürmü? 5-dir, 5. Atması, səsi, Heç bir şey. ön çəkən maşın. Bəli, bəli. Qranatlar necə? Qranatlarında səs küyü zadı, heç bir şey yoxdur. Ümumilikdə Peredokun səsi varmı? Xeyr, yox. Təkərlər yaxşıdır. Normal vəziyyətdədir, göründüyü kimidir. Altı necədir? Altı da üstü kimi. Zədəsi yoxdur. Xeyr. Çürüyüb pası. Xeyr, heç bir şey, problem yox. Dəyişilənlər hansıdır? Qapı, tril, kapot. Bizdə heç nə dəyişilməyibdir. Bizdən qabaq bəlkə olubdur. Kraska vurdurdunuz siz? Xeyr, heç bir kraska da vurdurmamışıq. Maşınımızın bax bu hissəsində nəsə görürəm. Nədir o? Bura el belə farasına kraska vurulubdur. Kraska vurulubdu yoxsa sizin zədəsi var idi? Yox, heç nə zədəsi yox idi, kraska vurulubdu. Hazırda kosmetik şey yoxdur maşınımızda? Xeyr. Göründüyü kimi də göz qabağındadır. İndi ola bilsin ki, biz yaxşı görə bilmirik də. Ola bilər. Maşınımızın aynaları necə? Qabaqlar podyomnikdəndir, arxalar əldəndir. Satı falan yoxdur. Şitin üstündə yoxdur zədə. Bir yerində bozartı var balaca. Yapışqanı var, nəsə yapışır, orada qalır. Oturacaqlara da ki, çol çəkilir. Çol çəkilirdi. Səliqəli vəziyyətlər içində. Parça salonda yəqin ki. Bəli. Kondisioneri demədik. Kondisioner yoxdur. Maşınımızın qiyməti neçədir? 5300-ə deyirik. 5300-ə deyirsiniz. Son fikir 5-dir yoxsa 4-8-ə vermək olar? Razılaşmaq olar. Hansı rayondasınız? Ağdaşdır. Əlaqə nömrəniz? 050 786 0723. Allah xeyir versin. Çox sağ olun. Allah razı olsun. Sağ olun. Qardaş, Allah xeyir versin. Çox sağ ol, Allah köməyin olsun. 011 maşını, eləmi? Bəli, 011. 01 motoru ilə motordur, karofkadır, ideal vəziyyətdədir, 4 karofkadır. İl nədir maşınınızın? İl də 86-dır. Nə vaxtdan sizdədir? Maşın 7 ildir bizdədir. Deyəsən indi yığdırmısan maşına, yoxsa hələ tam Yox, yığdırmamışam. 3 il bundan qabaq yığdırmışam, elə odur. Maşınımız pis deyil, amma müəyyən yerlərində zədələr görürəm. Var, zədələr var. Belə çöldən sonra bir dənə kosmetik ehtiyacı var. Motor deyirsin 01-dir. Necədir motorun vəziyyəti? Yaxşıdır, ideal vəziyyətdədir. Nə vaxt yığıldı axıncı dəfə? Axıncı əvvəl 3 ay olar. Yağ azaltma səsi yoxdur? Yoxdur. Diferində səs yoxdur, 4 karofkadır. Korobka yaxşı, difer yaxşı. Yaxşıdır. Xadovoydu yaxşıdır. Polda vəziyyət necədir? Yaxşıdır, polda üstü kimidir. Çürüyü, pası? Yoxdur. Olanlar yəqin çıxıb, yoxsa heç yoxmuş? Yox, olubdur, düzəlib də. Danqrat yerləri hazırda var? Bəli, var. Peredokun səsi çoxdur? Yoxdur. Peredok təzə yığılıb. Təkərlər zəif. Bir dənə problem təkərlərdədir. Maşınımızın 86 dedik. 86, bəli. Nə qalıb 86-dan? Qapı, kril, kapot? 86-dan 2 dənə qabaq krılos dəyişibdir, bir də sol arxa krılo, qalan özünkidir. Bayaq dedik, kosmetik işləri var. Aynaları təmizdir. Ön alın şüşəsində çıtdaq var, çox cüzdüdür. Şitin 06 şitdir, üstü çuxolludur. Altından xəbərimiz yoxdur. Oturacaqlar yaxşıdır elə biləm, hə? Oturacaqlar çuxollatmışam, bəli. Ön aynaları düymədir deyəsən. İşləyirlər? Podyomniklərində kist işləyir. Maşınımız belə də 011-ə görə normal maşındır. Bəli. Otosür maşında, hazır maşındır. Qiyməti neçədir? Qiyməti 3200-ə deyirəm. 3200. Bəli. Nə qədər endirim? Real alıcı olsa 2.8-ə vermək olar? 2009, yox, 2.8-dən səfər verməmişəm. 2.9-a da maşınımızı vermək istəyir qardaşımız. Görmək istəyəndə hara gəlsin? Bərdiyə, bəli. Əlaqə nömrəsi? Əlaqə nömrəsi də deyirsən. 051 664 1899. Allah xeyir versin. Çox sağ ol. Yaxşıdır.